Balaxanda yerləşən idman mərkəzində free fighting üzrə Xəzər dənizi kuboku keçirilib. Beynəlxalq turniri Azərbaycanla yanaşı Rusiya, İran və Gürcüstandan ümumilikdə 200-dən çox idmançı qatılıb. Yarış çərçivəsində K1 üzrə bir beynəlxalq döyüş də keçirilib. Bu döyüşdə Cənub İdman Klubunun yetirməsi Samir Həsənov İranlı rəqibini ikinci raundda nokauta uğradıb. Şəmsi Kərimovun rəhbərliyi altında hazırlaşan idmançı növbəti döyüşünü Ukraynada keçirəcək. Bugünlük bu qədər. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə.